وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Bismillahirrahmanirrahim. Elhamdülillah vahdə və salatu və salamu alə mən lə nəbiyyə bə'də əmə bə'd. Selamu aleykum və rahmetullahi və barakatuh. Deməli biz keçən məclisdə Peyğəmbər sallallahu əleyhi və səlləmin Herakla məktubunda qaldıq. Çünki Herakl Rumların kralı idi və Peyğəmbər sallallahu əleyhi və səlləm Hüdeybiyyə sülhündə başladı dəvətə. Və başladı böyük adamları dəvət eləməyə, hakimləri. Farsların hakiminə yazdı, Rumların hakiminə yazdı. Bəziləri görürsən cizyəni qəbul elədi, İslamı yox. Bəzilər cırdılar vərəqləri. Bəzilər qulaq asdılar, görür nə deyir. Hətta istədilər qəbul etsin, necə ki Herakl. Herakl qulaq asır və keçən məclisimizdə Herakl Əbu Sufyana suallar verirdi. Suallar verirdi və biz qaldıq deməli məktubda. Dehya radiyallahu anhuya məktub verilir. O da gəlir Şama. Şamın əmiri ya Himsin ya Dəməşqin. O məktubu götürür, aparır krala. Aparır krala. Kral da eşidir ki, Qureyşdən, ərəblərdən, yarımadadan burada tacirlər var. Əmr eləyir ki, onları gətirin bura. Sonra sual verir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ən yaxın kimdir? Əbu Sufyan deyir mən. İndi sualları verir. Herak indi biz indi bu məktubda bəzi şeylər də aydın olacaq ki, Herakl İslamı qəbul elədi yoxsa yox. Və deməli məktub belədir. Peyğəmbər sallallahu əleyhi və səlləm yazıb ki, Heraklə. Min Muhammed Abdillah və Rasuli ilə Herak azimur Rum. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm məktubu belə başlayır. Bismillahirrahmanirrahim. Muhammeddən Allahın qulu və rəsulu. Elə bil ki, hələ əvvəldə aydın eləyir mövqeyin. Yəni Allahın qulu, yəni rədd kimə eləyir? Xristianlara. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm qul idi. Sonra peyğəmbər oldu. Rəsul da sonra oldu. Rəsul ola bilər rədd həmçinin cuhudlara da. Çünki peyğəmbərliyin qəbul eləmirlər ona görə. Bir Muhammed İbn Abdillah, yəni fikir verirsiniz heç nə yazmır. Sadəcə nə var onu deyir, deyir Rəsul. Qul, sonra Rəsul. İlə Herakl əzimur Rum. Yəni Herakl biraz vəsf eləyir əzəmətli kimi. Onu göstərir ki, müəyyən həddə olar. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm biraz mülayim idi. Məktubu elə şəxsi yazıb, bu da kraldır. Hər halda buna deyir Rumların əzəmətli padşahı Herakl. Əssəlamu alə mən ittəbə'əl hudə. Kafirdir, xristian, əhli kitaba salam belə verilir. Əssəlamu alə mən ittəbə'əl hudə. Hə, çünki kafirə biz bilirik ki, birinci salam vermək olmaz. O necə verdi, hələ də qaytara bilərsən. Birdən o desə ki, əssəlamu aleykum deyə bilərsən. Aleykum salam. Amma belə, məsələn, məktub yazanda və s. əgər kafirə yazırsansa, əssəlamu alə mən ittəbə'əl hudə. Bala ki, birdən elə vəziyyətdə ola bilər ki, məsələn, Rusiyada qardaşlar, birdən girirsən, görürsən, hamısı sənə baxır, hamısı gözləyirlər ki, sən dəsə salam verəsən. Onda neyniyəsən? Deyə bilərsən, как дела, добрый день, o belə şeylərlə yola vermək olar. Aydındır ki, pis vəziyyətdə qalmayasan. Amma əsl budur ki, kafir birinci görüşməlidir. Necə görüşdü ona da hələ də cavab vermir. Əsl budur. Sonra məktubda davam eləyir. Əmmə bə'd. Əmmə bə'd, yəni indi isə nə məqsədlə bunu yazmışam, nə danışacağam, onu bildirir. Bu əmmə bə'd, ayırır. Deyir ki, fə innə aduuka bi diayətil İslam. Deyir, mən səni dəvət edirəm İslama. Yəni, şəhadətə. Əslim, təsləm. Təslim ol, qəbul ol, salamat olacaqsan. Əslim, yu'tikallahu ecraka marratayn. İslamı qəbul eləsən, Allah Teala sənə əcri iki dəfə verəcək. Ya burada iki dəfə o qəsd olunur ki, İsa'ya da inanıb, qəbul eləyib onun dinini, indi Muhammedin də dinini qəbul eləyəcək iki dənə savab. Ya da həm özün qəbul edəcəksən, həm də ətrafın, əhali. Yəni iki dəfə qazanacaqsan savab. فَاِنْ تَوَلَّيْتَ فَاِنَّ عَلَيْكَ اِثْمَ الْاَرِسِيِّينَ. Əgər qəbul eləməsən, bütün ərisiyin də günahları, ərisiyin yəni fəllahlar, yəni torpaqda çalışanlar. Çünki əhalisinin çoxsu əkinlə məşğul idilər. Çoxluq cəhətindən dedi. Yəni əhalinin də, xülasə əhalinin də günahı sənin boynunda olacaq. Sonra ayə yazıb, yazıb ki, və ya əhləl kitab ta'alu ila kelimetin sevain beynena və beynekum alla na'budu illallah və la nuşriku bihi şey'an və la yettexiza ba'duna ba'dan arbaban min dunillah fe in tevellev fekulu şhedü bi enna muslimun. Ayə yazır. Ayə də elə o mənanı, o mənada və bu ayədən, ayənin yazmağından görsənilir ki, küfür diyarına gedəndə, bəzi alimlər bundan dəlil gətirib ki, küfür diyarına gedəndə Quran aparmaq olar. Bəziləri bunu dəlil gətirib. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Dihyəni küfür diyarına göndərmişdi. Amma gəlib ki, qadağan gəlib küfür diyarından Quran aparmaq. Hə. Bəzi alimlər deyir ki, ayələr eyb etməz, ehtiyac olsa. Bu da məktub idi. Bütün Quran deyildi. Və bəzi alimlər deyir ki, əgər düşmən mövqeyi tutursa, getdiyin yer, düşmən mövqeyindədirsə, aparma Quranı. Yox, əgər düşmən mövqeyində deyilsə, apara bilərsən. Aydındır? Sonra, qalə Əbu Süfyan, məktub bu idi. Fikir verin, Peyğəmbər sallallahu aleyhi ve sellem məktubuna. Qıssa. Qıssa, çox şərh eləmədi. Və məktub da nədən ibarətdir? Tərğiblə tərhibdən. Tərğib rəğbətləndirirdi İslama, tərhib də həmçinin qorxuzdu. Dəvət bu iki şeydə olmalıdır. İki əsasla. Qorxuzmaq və rəğbətləndirmək. Elə adam var ancaq qorxuzur. Cəhənnəmə girəcəksən. Vəssalam. Elə adam var ki, cənnət daha cəhənnəmi qeyd eləmir. Amma fikir versən Peyğəmbər sallallahu aleyhi ve sellem dəvətinə. Həm rəğbətləndirdi, iki dənə savab qazanacaqsan. Həm də qorxuzdu ki, bütün hamısının günahı sənə olacaq. Sonra Əbu Süfyan deyir, qalə Əbu Süfyan, fələmmə qalə mə qal və fərğə min qiraətil kitab kəthra indahu səxab və irtəfəətil əsvat və uxricnə fəqultu li ashabi hinə uxricnə ləqad əmirə əmrun İbni Əbi Kəbşə. Yəni, bu məktub bitəndən sonra görsənir ki, kralın otağı indi otağı yox, zaldır və səsküy başladı orada. Səsküy düşdü, araya fitnə düşdü. Hə, kral oturub, bütün o xristian alimləri və sair hamı orada səsküy başladı. Və Əbu Süfyan deyir ki, bizi çıxartdılar zaldan. Hə, bizi çıxartdılar. Əbu Süfyan da deyir ki, Əbu Kəbşə, ərəblərdə belə bir adət var idi. Məsələn, kimisə nisbət eləyir nəslinə. İstəmir, istəyir alçatsın, başqa bir ad verir. Məsələn, bu filan, filankəsin oğlu. Hə. Ona görə Məhəmmədə qəsd eləyir sallallahu aleyhi ve sellem deyir ki, görür onun məktubu necə təşviş oldu zalda. Yəni Əbu Süfyan təəccüblənir ətrafındakilərlə. Sonra innehu yaxafu məliku bəni əsfar fəmə ziltu muqinan ennehu seyadharu hatta adxalallahu aleyyəl İslam. Hətta deyir ki, təəccübləndim ki, o boyda padşah Rumluların təşvişə düşdü. Ətrafı da təşvişə düşdü. Yəni təəccübləndi Əbu Süfyan bu hadisədən. Hə. Və deyir ki, hətta o abu-havada qaldım, o abu-havada yaşardım. Hətta Allah Subhanahu taala mənim qəlbimi açdı İslama. Hətta İslamı qəbul edənəcən deyir, o hadisə mənim təsir elədi, yadımda qalmışdı. Təəccübləndirmişdi o hadisə. Sonra buyurur: "Və kana İbn Nazur sahibu İliya və Hiraql suqufan ala nasara Şam. Yuhaddisu anna Hiraql hina qadima İliya asbaha yawman xabithan nefs. Faqala ba'du bitariqatihi qad istankarna heybetek. Yəni Abu kral da nə edir? Gəlir deməli Şama pis vəziyyətdə. Ha, o hadisə təsir eləyib ona. Hətta ona deyirlər ki, nə olub da sənə? Yəni görünüşün dəyişilib. Yaxşı deyilsən. Qalə İbn Nazur və kana Heraklu cəzzəən yanzuru fin-nucum. Herakl özü isə ulduzlara da baxan idi. Münəccimlərə inanırdı və s. Deyir ki, fəqalə ləhum hinə səəlu inni rəaytu leylətə hinə nazartu. Deyir, mən bu gecə, deyir, hə, mən bu gecə deyir, səmaya baxanda ulduzlara fin-nucumi məlikil xitan qad zahar ki, xitanlıların padşahı zuhur eləyib. Xitan, yəni sünnət olunanların. Yəni, sünnət olunanların. Yəni onlar öz aralarında bu cür söz işlədirdilər. Yəni sünnəti həm cuhudlar eləyir, həm də müsəlmanlar. Və Qureyşdə də var idi, İbrahimdən qalmışdı. Çünki ən birinci xitan eləyən İbrahim olub. İbrahim olub, bu da Qureyşdə var idi. Və yəni demək istədi ki, xitan, yəni ərəblərdə artıq padşah zuhur edib. فمن يختتن من هذه الأمة قالوا ليس يختتن إلا اليهود فلا يهمنك شأنهم واكتب إلى مدائن ملكك فيقتلوا من فيهم من اليهود فبينما هم على أمرهم أتي هرقل برجل أرسل به ملك الغسان يخبر عن خبر رسول الله صلى الله عليه وسلم فلما استخبره هرقل قال اذهبوا فانظروا أمختتن هو أم لا فنظروا إليه فحدثوه أنه مختتن فسأله أنه العرب فقال عن العرب فسألوه عن العرب فقال هم يختتنون هم يختتنون فقال هرقل هذا ملك هذه الأمة قد ظهر ثم كتب هرقل إلى صاحب له برومية وكان نظيره في العلم وصار هرقل إلى حمص فلم يرم حمص حتى آتاه كتاب من صاحبه يوافق رأي هرقل على خروج النبي صلى الله عليه وسلم وأنه نبي فأذن هرقل لعظماء الروم في دسكره له بهمس ثم أمر بأبوابها فغلقت ثم اطلع فقال يا معشر الروم هل لكم في الفلاح والرشد وأن يثبت ملككم فتبايعوا هذا النبي فهاصوا حيصة همر الوحش إلى الأبواب فوجدوها قد غلقت. Yəni Herakl neynədi? Herakl. Herakl dedi ki, bir baxın, Məhəmməd, onlar xitan eləyəndilər, yəni sünnət eləyəndilər. Sonra gəlib dedilər ki, hə, onlar sünnət eləyəndir. Hə, dedi, onda odur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm başladı xəbərlər gəlməyə ona. Bu da narahat oldu, getdi, artıq meyl eləyib Herakl. İstədi qəbul eləsin. Getdi Himsə, Suriyanın bir şəhəridir. Ən böyük şəhərdir. Hə, o vaxt ən böyük şəhər ora idi. Hə, gedir ora, orada yığır bütün adamları, bütün böyük adamları, keşişləri zat, deyir ki, qapını örtün. Qapıları bağlayın. Deyir ki, nə deyirsiniz? Bəlkə qəbul eləyək onun dinin. Onun dinini qəbul eləyək. Səs-küy bürüyür zalı, sarayı. Hətta elə adamlar olur ki, istəyirlər qaçsın orada. Aa, bu nə danışır? İstəyirlər qapıları açmağa görürlər, qapılar da bağlıdır. Herakl deyir ki, aa, görür ki, alınmadı. Hə, dünyanı seçir. Görür ki, krallıq gedəcək. Dedi ki, sizi yoxlayırdım. Sizi yoxlayırdım. Hə, belə bir hadisə olur. Deməli, Herakl belə eləyir. Sonra فلما رأى هرقل نفرتهم وأيس من الإيمان فقال ردوهم عليه قال فإني قلت مقالتي آنفا أختبر بها شدتكم عن دينكم فقد رأيت فسجدوا له. Yəni o vaxt ki gördülər ki, hə, kral sən demə bunları yoxlayırmış. Nə etdilər hamı? Hamı krala səcdə, yəni sən bizim kralımızsan. Hamısı səcdələdi və onlar razılıqlarını bildirdilər. Və kənə zəlikə axiri şəni Hiraql ravahu Salih ibn Keysən və Yunus və Ma'mar ibn ani Zuhri. Yəni bu axır hadisə idi Hiraklın, yəni o məsələdə. Yoxsa Hirakl hələm yaşadı. Yaşadı, sonra Mu'ta döyüşü oldu. Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında, sonra Əbu Bakrın vaxtında, Ömərin vaxtında Rumlarla döyüş olub, Şamla. Hə, yəni döyüşüb müsəlmanlara qarşı. Aydındır qardaşlar. Və bununla bitir. Hə, bununla bitir deməli Bədül Vahiy. Yəni vəhyin başlanğıcı bitir. Deməli Buxari rahimehullah bu kitabda deməli 7 dənə hədis yazmışdı. 7 dənə hədis. Hə. Və indi isə başlayır Kitabul İman, ikinci kitab. Neçə dənə kitab var idi keçən dəfə dedik? Buxaridə neçə dənə kitab var? 97. Deməli, Kitabul İman, yaxşı neçə dənə babı var? Babı da, bab çoxdur qardaşlar. 3972. İndi hər şey var burada, hər şey var. Ona görə indi biz Kitabul İmana keçirik. İkinci kitab. Üçüncü kitab Kitabul Elmdir. Sadəcə müəllif fəslin adını belə qoyub. Vəhyin başlanğıcı. İndi sən deyə bilərsən ki, Heraklın söhbəti vəhyin başlanğıcı ilə nədir? Yəni hər halda aiddir başlanğıca. Ona görə belə qurtardı. Belə qurtardı və hətta bəzi hikmətlər var. Bəzi alimlər deyirlər ki, Buxari rahimehullah fikir versin. O kitablar ki qurtarır, o hədisləri ki ora yığıb ki, orada axır sözü var. Çünki bu 7-ci hədis bu kitabda belə qurtarır. Fəkənə zəlikə axir şən. Oradan da axırıncı hədisdir. Gör necə işləyir. Gör necə hikmətlər var qardaşlar. Hə. İndi isə Kitabul İmandır. Kitabul İman da təxminən deməli 40 babdır. 40 babdır və 51 də hədis var. İnşallah bu qalsın gələn məclisimizə. Allah Subhanahu taala İmam Buxariyə rəhmət eləsin. Allah bizi eşit faydalardan etsin. Və selamu aleykum və rəhmətullah və bərəkatuhu.